I know you've been, I know you've been, I know you've been, I know you've been. Hüseyin Rızazade, Azerbaycan. Salam əziz aktiv live izləyicilər və güləş sevərlər. Bu günləri ölkəmiz güləş üzrə dünya çempionatına ev sahibliyi eləyir. Dünya çempionatında 52 komanda təmsil olunur. Bu komandalardan biri Azərbaycan milli güləş komandasıdır və klassik güləş, yəni Yunan-Roma güləşi, qadın güləşi və sərbəst güləş üzrə tam komanda olaraq, tam heyət olaraq təmsil olunur. Azərbaycan, İbrahim Hassan. Bu 52 komanda arasında 11 komanda, 11 ölkə tam heyətlə təmsil olunub. Onlardan biri də Azərbaycandır. Azərbaycan Yunan-Roma güləşi üzrə dünya çempionatında komanda heyətində ikinci yerə çıxdı. 3 qızıl və 3 gümüş medalla. Qadın güləşində hələ ki elə bir nəticəmiz yoxdur. Sərbəst güləş bu gün 1 avqust tarixinə olan tarixəcən 7 idmançımız hələ qızıl medal ümidini əlinə üzüb. İnşallah Allahın köməyi ilə başqa nailiyyətlər gözləyirik, ikinci və ya üçüncü yerlər. Bu günləri problem nədir? Əslində niyə Yunan klassik güləşdə qızıl medalımız yoxdur? Niyə həsrət qaldı? Niyə qadın güləşində bir medalımız yoxdur, qızıl medalımız yoxdur? Niyə sərbəst güləşdə hələ ki o nəticə yoxdur? Səbəb nədir? Bəlkə də çox adamlar deyəcək ki, bu problem məşqçi ilə bağlıdır. Bəlkə çox adam deyəcək ki, bu problem daha başqa səbəblər doğuran problemlərdir. Yəni, əslində problemin nə olduğunu araşdırmalıyıq. Bu günləri məşqçi deyil. Yəni, məsəl üçün, U17-də klassik güləşdə olsun, Yunan-Roma güləşində olsun, sərbəst güləşdə olsun, təzə məşqçi dəyişiklikləri baş verib. Hələ komanda özünü tutmur. Məşqçilər tam olaraq heyətlərlə tanış deyirlər, hələ tam istədiklərini aşılaya bilmirlər. Amma əslində problem uşaq güləşindən həll olmalıdır. Əslində bu problemin həlli uşaq güləşindədir. Düzdür, təzə rəhbərlik güləşin inkişafına doğru çox səylər göstərir və bölgələrdə zalların açılmağı ilə bağlı, idmançılara qayğı ilə bağlı müəyyən işlər görür. Amma bu tam deyilmiş. Bu tam deyilmiş. Nəyə görə biz 17-də biz qızıl medala həsrət qalırıq. Ermənistan yığması gəlir Azərbaycanda, Azərbaycanla öz himnlərini səsləndirir. Amma biz öz ölkəmizi, öz himnimizi səsləndirə bilmirik. Bəlkə bu problem kökdən həll olmalıdır. Amma biz bunu görmürük. Gözümüzün qabağında olan problemləri bəzən görə bilmirik. Mən köhnə bir idmançı kimi və bir məşqçi kimi belə müşahidə edirəm ki, bizim idmançılarda bəziləri oldu. Sərbəst güləşdə oldu, klassik güləşdə oldu, xanım güləşlərimizdə oldu. Belə müşahidə edirəm ki, bizim idmançılar uda gəlib sonda bir neçə saniyə qalmış svatkanı, yəni görüşü əldən verir. Bəlkə də onlarda çatışmayan, idmançılarımıza çatışmayan psixoloji hazırlıqdır. Bəlkə də motivasiyadır. Bəlkə də tam olaraq texniki üstünlüyümüz yoxdur, texniki hazırlığımız yoxdur. O, mütəxəssislərin rəyi ola bilər burada ki, yəni çatışmaq nədir bizdə. Bunun məncə bizdə o mücadilə deyirlər, mücadilə yoxdur. Mücadilə yoxdur, idmançılarda mücadilə yoxdur. Səbəb nədir? Səbəbləri araşdırmaq lazımdır. Siz də bu şeylərə fikirlərinizi bildirsiniz. Sevinərəm və şərh bölməsində zəhmət olmasa öz fikirlərinizi bildirin. Fikirləriniz bizim üçün çox dəyərlidir.